Qaxın İlisu kəndi turistlərin ən çox üz tutduğu məkanlardan biridir. Turistlər bura həm tarixi abidələrinə, həm də təbiətinə görə maraq göstərir. Ancaq belə gözəl məkanda insanın ürəyini açmayan görüntülər də olur. Hər zaman gözəl mənzərələriylə göz oxşayan İlisu kəndinin qurtaracağında kütləvi zibilliklərlə üzləşmək heç də xoş deyil. Bura gələn turistlərin bu mənzərəni görməsi ürəy açan olmazdı. İlisu kənd bələdiyyəsi dəfələrlə xəndəklər qazıb ki, kənd sakinləri və turistlər zibili məhz bura atsınlar. Ancaq bələdiyyə nümayəndəsinin əməyi heç olub. Təmizliyə riayət edin, zibil atmayın sözləri əks olunan lövhələr də cəmaatı ayıltmır. Bu lövhəyə məhəl qoymayıb hələ də bura zibil atanlar var. Zibillikdə şüşə qırıntılarından tutmuş dəmir qablara kimi hər şey var. Zibillikdə çəkiliş apardığımız gün İlisu bələdiyyəsi tərəfindən əraziyə texnika cəlb olundu və bura təmizləndi. Xəndək qazıldı, zibil xəndəyə töküldü və üstü örtüldü. İlisu kənd bələdiyyəsi Asəf Əhmədovun kanala isə verdiyi məlumata görə, hər il adı çəkilən ərazidə kənd sakinləri ilə bu barədə söhbətlər aparılır. Bu dəfə də belə oldu. Asəf Əhmədov zibili yaxınlıqda qazılacaq zibil xəndəyinə atmağı xahiş və tələb etdi. Bizə isə bugündən sonra insanların təbiəti qoruyacağına ümid etmək qalır. Aygün Ağa Kişiyeva, İlkin Piranov, Mübariz Məmmədov, Kanal İz Xəbər.